Ramazan ayının şer'i hükümleri. Yemek ve içmek. Eğer oruç tutan şəxs qəsdən bir şey yesə və ya içsə, orucu batıl olar. İstər çörək və su kimi yeyilib içilməsi adi olsun, istərsə də torpaq və ağac şirəsi kimi yeyilməsi adi olmasın. İstər az olsun, istərsə də çox olsun. Yemək yerkən süb azanı daxil olsa, ağzından tikələri çıxarmalıdır. Əgər bilərəkdən udsa, orucu batildir və sonradan deyiləcək göstərişə əsasən kəffarə də vacib olar. Əgər oruc tutan şəxs bir şeyi səhvən yesə və ya içsə, orucu batil olmaz. Əgər oruc tutan şəxs dişinin dibində qalan yemək qırıntısını bilərəkdən udsa, orucu batildir. Amma əgər dişinin dibində bir şey qaldığını və ya hülqumuna yetişdiyini bilməyə və ya udmağı qəsdən olmaya, orucu batıl olmaz. Oruc olduğunu unudub, səhvən nəsə yesə və ya içsə, orucu batıl olmaz. Ağız suyunu udmaq, İstər turş və buna bənzər şeyi fikirləşməklə, istərsə də adi qaydada orucu batil etməz. Sinə və başdan gələn bəlğəmi ağız boşluğuna çatmamış, udmağın eybi yoxdur. Amma ağız boşluğuna çatsa, vacib ehtiyata əsasən udmaq olmaz. Damaqdan gələn qanı nə qədər ki udmayıb, orucu batil deyil. Əgər damaqdan gələn qan ağız suyuna qarışıb aradan gedərsə, pakdır. Onu udmağın işqalı yoxdur və orucu batil etmir. Həmçinin ağız suyunun qanlı olub-olmamağında şək edərsə, onu udmağın işqalı yoxdur